Salam dostlar, kanalıma hoş gelmişsiniz. Bugün sizlere tibb dünyasının böyük dahi həkimi Hippokrat hakkında danışacağım. Video keçməzdən əvvəl öncəlikli sizlerden xahiş edirəm. Kanalıma dəstək olub, abunə olub, videoları bəyənib, yorum yazmağı, paylaşmağı sizlerden xahiş edirəm. Böyük, yəni filosof, alim, həkim Hippokrat kimdir? Hippokrat eramızdan əvvəl 460-370-ci illər arasında yaşamış Yunan həkimidir. Onu təbabətin atası adlandırırlar. O öz vəsaitlərində bizə qoyduğu, yəni nəsihətlərində əxlaq məsələlərinə toxunmuşdur. Həkimin davranış qaydalarını haqqında məlumat vermişdir. Onun çox məşhur olan, yəni gördüyünüz Hippokrat andında da o dövr öz həkimin qaydaları, həkimin insanlara davranışını əks etdirmişdir. Atası onu yetişdirmişdir. Daha sonra Taşos, Abdera, Larissa, Kazikos kimi adalarda xidmət etmişdir həkim olaraq. Daha sonra İstanköy adasına qayıtmışdır. Öləndən sonra orada da həkimlik, yəni onun adı ilə bağlı olduğu üçün orada bütün elmi kəşflər onun adı ilə bağlıdır. Heç bir şübhə yoxdur ki, onun da böyük bir faizini, yəni elə Hippokratın özü həqiqətən, özü müalicə üsula tapmışdır. Hippokrat ömrü boyu, həyatı boyu müalicəsi qan, limfa, öd xəstəklər üzərində olmuşdur. İnsanlara bu cür xəstəklərini, şikayətlərini müalicə etməyə çalışmışdır. Eyni ilə o qan, limfa, öd kimi xəstəliklər üçün bizim üçün, yəni mühüm o dövr üçün, yəni insanların çətini çəkdiyi xəstəliklərə çarə tapmış və onlar üçün öz primitiv də olsa üsullarını hazırlamışdır. Və Hippokrat bizim üçün indiki dövrdə də həkimlərimizin and içdiyi Hippokrat andını hazırlamışdır latın dilində. O dövr tanrılara, yəni staj olunduğu üçün onların da adı istifadə olunur. İndi Azərbaycan dilində onun sizin üçün tələffüz etməyə çalışacağım. Apollona, Loğman Asklep, Higeya və Panekya və bütün tanrıların şahidliyində and içirəm ki, verdiyim sözə və götürdüyüm öhdəliklərə gücüm və dərrakəm çatdığı qədər əməl edəcəyəm. Bu sənətdə müəllimimi, valideynlərim kimi tanıyacağım. Qazandığımı onunla bölüşəcək və ehtiyaclarında ona köməkçi olacağım. Onu övratlarını özümə qardaş bilib, öyrənmək istədikləri təqdirdə onlara bu sənəti bir ödəniş və ya sənəd almadan öyrədəcəyim. Şifai dərsləri və təbabət biliklərini öz və müəllimim övratlarına və ancaq təbabət qaydalarına sadiq və həkim andı içən şagirdlərimə öyrədəcəyim. Bunlardan başqa bir kimsəyə öyrətməyəcəyim. Gücüm çatdığı qədər müalicəmi heç bir vaxt pislik üçün deyil, kömək üçün istifadə edəcəyim. Məndən istifadə üçün zəhər istəyənə onu verməyəcəyim. Belə bir hərəkət tərzini belə tövsiyə etməyəcəyim. Bunun kimi bir hamilə qadına uşaq salması üçün kömək etməyəcəyim. Həyatımı, sənətimi tərtəniz bir şəkildə istifadə edəcəyim. Sidik kisəsi daşından əziyyət çəkənlər yarmayacaq və onları bu işlə məşğul olanlara həvalə edəcəyim. Hansı evə daxil olaramsa, ancaq xəstənin xeyrini düşünəcəyim. Qəsdi olan bütün pisliklərdən qaçacağım. İstər azad, istər kölə olsun. Kişi və qadınların bədənini su istifadə etməkdən çəkinəcəyim. İstər sənətimin icrası, istərsə də sənətim xaricində, insanlarla münasibətdə baş verənləri görüb eşitdiklərimi bir sirr olaraq saxlayacağım və kimsəyə açmayacağım. Andıma sadiq olaramsa, qoy həyatımda və sənətimdə nəsibim xoşbəxtlik və insanların rəğbəti olmaramsa, bunun əksi olsun. Amin. Və dostlar, bununla da videomuzun sonuna gəlib çatmışıq. Sizlərin bir daha xahiş edirəm ki, YouTube kanalıma dəstək olun, abunə olun, videoya like atıb, yorum yazıb, paylaşmağı unutmayın. Hər şey üçün minnətdaram. Təşəkkür edirəm. Sağ olun. Var olun.